Salam əziz müəllimərimiz və şagirdlərimiz. Mən Royal Musayev. Bizimsə bugünkü mövzumuz Selçukluğun yaranması və Selçukluların Azərbaycan torpaqlarına yürüşləridir. İlk öncə yaranmasına danışmadan əvvəl deyim ki, Selçuklular mərkəzə istəyə şərtlər. Oğuzların qınıq boynailər. Oğuzların bilir ki, 3 məşhur boyları var ki, Qınıq, Qayı və Bayat boylarıdır. Selçuklular artıq Qonca sürdə İslam dinliyə qəbul etmişlər. Səlzuqlar da göründüyü kimi öz adını Səlçuqbəyin adından götürmüşdür. Səlçuqlar 11-ci astanəparan qaznavlar tərəfindən sıxışdırılmağa başladılar. Bu zaman Səlçuqlar özlərinə yeni ərazi, yeni məskən, yeni yurd salıq axtarmağa başladılar. Güclü rəqib olan Qaznav və Qaraxanlarla toqquşmaq Səlçuqlar üçün heç də əlvişli deyildi və buna görə də Səlçuqlar qərbə istiqamətlənməyə başladılar. Çünki Avsarpaçın əraziləri və Bizans dağınıqlıq dövrü keçirirdi və burada güclü bir dövlət yox idi. Səlcuqların ilk kəşfət yürüşləri 1015-ci ildə olmuşdur. Bu kəşfət yürüşünə Çağrıbəy başlanıb edildici. Yürüş zamanı Səlcuqlar Naxçıvana və Van göl həvzəsindəki Azərbaycan torpaqlarına qədər. 1028-ci ildə Səlcuqlar Qaznavlılara qarşı isyan qaldırdılar. Büsyən Sultan Mahmud Qaznavi tərəfindən yatırılır. Üsyan yatırıldıqdan sonra Oğuzların bir hissəsi Azərbaycanə köçürür. Əvvəldə hökmdarı Vəhsdan onlara sığınacaq verir. Səhlulculluqun yaranması 1038-ci ildə Bilinc Toğrul tərəfindən yaratmışdır. Toğrul özü isə 1038-1060-cı ildə səhlulculuqnu idarə etmişdir. Lakin Xorasanın əldən çıxması ilə Qaznavlar barışmadılar. Qaznavların vəzifəsinə sözlərə desək, biz bu günə qədər çobanlarla üzdə durmuşduq. İndi isə bizi çətin sınaqlar gözləyir. Çünki artıq istilachlarla üz-üzə gəlmişik. 1040-cı il may 20-də Dəlməkən adlarızda Səlçuq və qaznavlar qüvələrlə döyüş baş verir. Səlçuqlar bu döyüşdə qələbə qazanır. Səlçuqların Azərbaycan, İran, İraq'a yol açılmış olur. Demək hansı döyüşün əsərində İran və İraq Azərbaycan yol asıldı? Dəlməkən döyüşünə. Döyüşdən sonra Mərqulday keçirlər 1040-cı ildə. Toğrul Sultan elənilir. Şərqdə, qərbdə və İran və Cənubi Qafqaza Bizansə hücum etmək planına gəlmiş oldular. Salçıqlar 1000-ci ildə paytaxtdan Nişaburdan İsfahan şəhərinə köçüklər. Onu qeyd edim ki, Salçıqların paytaxtı Nişabur dey, İsfahan şəhrləmişdi. 1070-ci ildə də İsfahan şəhərinə köçmüşlər. 1044-cü ildə Salçıqlar Cənubi Qafqaza yürüşə başlandılar. Həmin zaman Rəvvadə Şəhrdədi və Tiflis müsəlman əmirlikii və bir də Şirvanşahlar dövləti mövcud idi Cənubi Qafqazda. Min el 4-cü ildə Rəvadləri, Şahatatlar və Tiflis müsəlman əmirliklərinə özündən aslı vəsialar. 1066-cı ildəsə Şirvanşalılar özünün aslı vəsiaları və bununla da Azərbaycanın işğalını başa çatdırmış oldular. Sultan Toğruldan sonra hakimiyyətə Alparslan gəlir. Alparslanın hakimiyyəti 1063-1070-ci illərə tədirdir. Alparslan hakimət dövründə ən böyük döyüşlərdən biri olan Malazgirt döyüşü baş vermişdi. Bu döyüş 1071-ci ildə baş vermişdir və Arslan şah e, Bizans imperatoru Roman Diqeyr üzərində qələbə qazanır və Roman Diqeyri məğlub edir. Roman Diqeyrin qulaqlarına qızıl sırıqat taxır və bu söz demək ki, qurumların e, hökmədarları Selçukların quludur. Və bu döyüşdən sonra Selçuklar Ön Asiya da Anadolu da həmshərlik möhkəmləmiş oldular. 1072-ci ildə mərkəzi səgürüş zamanı əslində Qalabay tərəfindən alparsan öldürülmüş oldu. 1072-1092-ci ildə hakimiyyətə olmuş Məlikşah dövləti idarə edirdi. Məlikşah dövründə Səlciq dövləti özünün ən qüdrətli dövrünü yaşamış oldu. Məlikşahın vəziri isə nizamin idi və Məlikşah bu dövrdə cahın hökmdarı adlanmış olurdu. Səlciq dövləti özünün ən gözlü çaqlarını Məlikşahın dövrünə yaşamış oldu. Məlikşah 1088-ci ildə öz sərt qədəsi Buğanı Gəncəyə göndərir. Buğa Gəncədə Şahdadlar Dilatın varlığına son qoymuşuldu. Onda qeyd edim ki, Rəvvadlar Dilatın varlığına isə 1065-ci ildə Alparslan tərəfindən son qoymuşuldu. Məlikşahın hakimiyyətindən, yəni onun ölümündən sonra dövlət zəiflədi. Və bəzi ərazilər artıq yavaş-yavaş salçıqların təbirindən çıxmalı başlandı. Məhəmməd Təpər 1105-1117-ci ildə hakimət olmuşdur. O salçıqların əvvəlki mövqeyini bərpətməyə çalışsa da sonuncu sədaq sultan sultan sancarın hakimət dövründə, yəni 1118-1157-ci ildə olmuşdu onun hakimətləri. Səlçuq təcavüzü güclətdi və səlçuqlar atabəylərə fasilə verdi. Yeni ərazilərsə səlçuq dövlətinin atabəyləri idarə etməyə başlamış oldu. Salam əzəmətli